Ermənistan İstintaq Komitəsinin ötən ilin 22 dekabr tarixli məlumatına görə fərarili eləyən 1358 nəfərə cinayət işi qaldırılıb. Sonra məlumat qapalı saxlanılıb, lakin qeyri-rəsmi mənbələr ittiham olunanların 10 min nəfərə yaxın olduğunu bildirir. Qarabağda yaşayan və xalqımıza qarşı təcavüzkarlıq etməyən, əlinə silah götürməyən və atəş əmrini yerinə yetirməyən, döyüş meydanını tərk edən ermənilərin cəzalandırılmasına dövlətimiz hüquqi siyasi qiymət verməli, döyüşməkdən imtina etdikləri üçün xəyanətdə suçlandırılan şəxslərin həbsini pisliyə bilər. Əslində, süngü gücünə səngərə gətirilən minlərlə adamın döyüşməməsi torpaqların kimə məxsusluğunu göstərən faktdır. Eyni zamanda sual olunur. Vuruşmaqdan imtina eləyən erməni hərbçilərin əsas arqumenti nə olub? Cavab erməni əskərləri tərəfindən verilib. Onlar deyirlər ki, göydən od yağırdı və yoldaşlarımız külə çevrilirdi. Bu, Azərbaycan ordusunun gücünün etirafıdır.